tanınmış iqtisadçımız Rövşən Ağayevdən maraqlı bir açıqlama var. Bir e, xırdə bir arayış kimi, amma içində böyük məna var. İstədim tamaşaçılarımıza çatdırım. Novator AZ saytının verdiyi məlumatdır. Mərkəzi Bank 2021-ci il üzrə maliyyə sabitliyi hesabatı yayıb. Deməli, sənədə əsaslanan iqtisadçı Rövşən Ağayev yazır ki, ölkənin bank sektoru üzrə 33,5 milyard manat öhdəliyin kənardan cəlb edilmiş vəsaitlərinin 70 faizi təxminən 23,5 milyard manatı müddətli 1 ilədək olan vəsaitlər vəsaitlərdir. Bu rəqəmdən çox nəticə çıxarmaq olar, Rövşən bəy deyir. Bank sektoruna inam yoxdur. Bütövlükdə iqtisadiyyatın gələcəyinə inam yoxdur. İqtisadiyyat ev təsərrüfatlarından tutmuş biznes elevçası b olduğundan onun maliyyə sisteminin sərəncamına uzun müddətə verəcəyi yığımım mövcud deyil. Ölkədə yüksək iqtisadi təbəqələşmə səbəbindən kiçik bir qrupun əlində cəmlənən yığımlar ya daşınmaz əmlakə ya da xarici maliyyə alətlərinə yatırılır. Səbəblərini siyasətin çox uzatmaqlar amma nəticə birdir. Maliyyə sisteminin dayanqlı real sektor üçün uzun pulları yoxdur. Çox maraqlıdır. Çox maraqlıdır. Ən əsası, ən əsası. Rövşen bəy bu xırda bu kiçik yazısının böyük mənası odur ki, bank sektoruna inam yoxdur. Bank sektoruna inam vətəndaşın yoxdur, sahibkarın yoxdur, iş heç kimin banka inamı yoxdur. Çünki banklar böyük mənada, böyük mənada də elə düzdüz işlərindən məsul olurlar. İnsanların heç birinin inamı yoxdur. İnsan pulunu yastığının altında saxlayır, nəinki banka yatırmaq. Və elə bu ə, ölkənin də bu günün əsas problemi odur. Bank sektoruna inam yoxdur. Bütövlükdə iqtisadiyyatın gələcəyinə inam yoxdur. İqtisadiyyatın gələcəyinə və banka inam yoxdusa dövlətə də inam yoxdur. Çox ağır bir nəticədir, elə deyilmi?